açığız, söhbətə başlayırıq. Qarşılayın, Sevinç Osman qızı. Axşamınız xeyir. Gecikmiş alqışlar, amma hər zaman xoşdur. Bu həftə yenidən iqtidar və müxalifət diyaloqu məsələsi gündəmə gəldi. Bir iqtidar nümayəndəsi dedi ki, mən istənilən zaman və istənilən yerdə müxalifətlə danışıqlar masasının arxasına əyləşməyə hazıram. Bu doğrudanmı, belədirmi? Və elədirsə, bu masa harda olmalıdır və onun arxasında məsələlər və hansı məsələlər və necə müzakirə olmalıdır? Bu məsələləri biz əlbəttə ki, hər dəfə olduğu kimi qarşı tərəflərdə, qarşı qütblərdə olan siyasətçilərlə müzakirə edəcək. Qarşılığın bizim ilk qonağımız Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Hoş gəlmiş, güzəl məlum. Buyuruz, əyləşin. Qarşı tərəf isə Ana Vətən Partiyasının sədri müavini və millət vəkili Zahid Oruc. Hoş gəlmiş, güzəl məlum. Əyləşin. Açıq söhbətimizin bugünkü mövzusu müxalifət və iqtidar diyaloqudur. Əvvəla mənə maraqlıdır ki, siz bu təklifi necə qarşıladınız? Çünki çoxdan da belə bir diyaloq görünmür. Hər halda bizim verilişə çıxmaq şərtində, elə deyilmə? Müsbət təşəbbüsdür, müsbət qiymətləndirmək lazımdır və son illər ərzində bəlkə də Azərbaycan hakimiyyətinin yüksək eşalonundan gələn açıq təklifdir. Əli Əliyev 1967-ci ildə anadan olub. 1991-ci ildə Nərman Nərmanov adına Azərbaycan Dövlət Tibb İnstitutunu bitirib. Azərbaycan Xalq Cəbhəsinin üzvü olub. 2005-ci ildə Azərbaycan Milli İstiqlal Partiyasının sədri seçilib. 2006-cı ildən Vətəndaş və İnkişaf Partiyasının sədridir. Arxasında nəyin durduğunu siyasi məqamları yəqin ki, müzakirədə çözəcəyik. Hesab edirəm ki, bu məsələni ictimai gündəmə çıxartmaq, müzakirə etmək və bu təklifin arxasında duran əsl siyasi niyyəti ortaya qoymaq lazımdır. Azərbaycan cəmiyyəti həqiqətən də siyasi diyaloqa ehtiyac duyur. Siyasi diyaloq siyasi qüvvələr arasında anlaşmaq üçün müstəvidir və bu müstəvid təəssüf olsun ki, Azərbaycanda hələ bugünə qədər bərqərar olmayıb. Çox sağ ol, təşəkkür edirəm. Zahid, sizin bu məsələyə münasibətiniz... Çünki Əli bəy dedi ki, çoxdan da bizdə ümumiyyətlə diyaloq anlayışı, diyaloq müstəvisi yoxdur. Yəqin siz də buna razılaşarsınız. Sevinç xanım, diyaloq haqqında çoxlu söhbətlər var. Zahid Oruc 1972-ci ildə anadan olub, 1994-cü ildə Azərbaycan Texniki Universitetini bitirib. 1997-ci ildən Ana Vətən Partiyası sədrinin siyasi məsələlər üzrə mavinidir. 2001-ci ildən Milli Məclisin deputatıdır. Bəli. Özü kifayət qədər çox istismar olunur. Hətta bir sıra hallarda bu diyaloq ona görə istənilir ki, rəqibi küncə sıxmaq mümkün olsun və monoloq söyləmək daha asanlaşsın. Və ötən dövr ərzində bu məsələ üzərində cəmiyyətə barışçı, beynəlxalq aləmə sülhpərvər özünü təqdim eləməyə çalışanların da niyyəti diyaloq üzərində çox da səmimi təzahür eləməyibdir. Lakin bu məsələ üzərində səlahiyyət ilk addım hakimiyyət üzərindədirsə, Əli Həsənov dövlət idarəçiliyində çox mühüm məqam sahibidir, mötəbər bir şəxsdir. Onun bu bəyanatını heç bir başqa şərt qoymadan qəbul etmək və bu dönəmdə bu şəraiti dəyərləndirmək lazımdır. Barrikada şəraitində savaşmaqdansa, dəyərli masalar ətrafında polemikalar, diyaloq daha yaxşıdır. Yəni siz bu bəyanatın arxasında ciddi bir niyyətin olduğuna inanırsınız? Tamamilə inanıram və elə hesab edirəm ki, bunu əvvəlki ənənəvi süngü yanaşmaları ilə hansısa beynəlxalq təsirlərlə, hansısa xarici küləklərlə bağlamaqdansa, real vəziyyətdə, müxalifətin indiki durumunda bu diyaloqun çox əlverişli və cəmiyyət xeyrinə, cəmiyyətdə bir gəlişayişə təsir göstərən mühüm bir məqama dayandığını nəzərə alaraq, bu diyaloqu qəbul etmək, bunun mövzularını əsas başlıca məsələlərini müəyyənləşdirmək və bu prosesdə iştirak eləmək lazımdır. Çox sağ ol, təşəkkür edirəm. Niyyət var. Bəyanat elə-belə verilməyib. Həqiqətən də ola bilsin ki, dəvət də olacaq. Siz bu diyaloqa necə hazırlaşırsınız? Hazırsınızmı? Özünüzü həmin masanın arxasında görürsünüzmü? Deməli, belə təşəbbüslər təsadüfdən doğmur. Aktual sual çıxır ortaya ki, nədən birdən-birə Azərbaycan hakimiyyəti belə bir təşəbbüslə çıxış eləyir? Əslində, Azərbaycan müxalifətinin təmsilçiləri uzun illərdir ki, belə bir diyaloqun olmasında maraqlı görünürlər. Vaxtaşırı zaman-zaman müraciətlər edirlər. Ancaq təəssüf olsun ki, hakimiyyət bu təklifləri qarşılamır. Və belə təşəbbüslərin olması Azərbaycan sayaq ölkələrdə mütləq hakimiyyətdən gəlməlidir.
hakimiyyət hər hansı səbəbdən olursa olsun diyaloğun təşəbbüskarı olmalıdır. Çünki Azərbaycanda siyasi proseslər normal rəqabət şəraitində keçmir. Seçkiləri mən nəzərdə tuturam, azadlıqların vəziyyətini nəzərdə tuturam, Azərbaycanda siyasi məhbusların mövcudluğu faktını önə çəkirəm. Belə boykot sözü işlətdi. Belə şəraitdə Azərbaycanda siyasi gərginliyi aşağı salmaq üçün mütləq tərəflər, siyasi hakimiyyət və ona alternativ olan güclər masa ətrafında oturub müzakirələr aparmalıdırlar. Ən azı Azərbaycan kimi ərazisi işğal olmuş dövlətdə Dağlıq Qarabağ məsələsi kimi xalq probleminin bağlı qapılar arxasında müzakirə edilməməsi, hakimiyyət bu məsələdə özünü əlahiddə bir güc kimi cəmiyyətə təqdim etməsi mənə elə gəlir ki, böyük məsələlərdə bizə millət olaraq ziyan verir. Daha hansı məsələlər? Qarabağı qeyd etdiniz. Məsələlər həddən artıq çoxdur. Məsələlər həddən artıq çox, sosial məsələlər də müzakirə edilə bilər, siyasi məsələlərdə müzakirə edilə bilər. Bunlar hamısı Azərbaycanda siyasi qüvvələr arasında diyaloq mövzusu ola bilər. Həddən artıq mövzu çoxdur. Və ümidvaram ki, bu təşəbbüs davamlı olacaq və bu təşəbbüsün nəticəsi olacaq. Çox sağ ol, təşəkkür edirəm. Necə etmək lazımdır ki, bu danışıqlar baykota, yaxud müqavimətə, cəbhəyə, müharibəyə dönməsin, çevrilməsin? Doğrudan da sizin söylədiyiniz məsələlərin hamısı Azərbaycanın keçmişində yer alıbdır. Sevinç xanım, ümumiyyətlə bu burada yerləşən və ya bizi izləyəcək insanlar üçün sual olacaq. Diyaloq niyə baş verməyib ümumiyyətlə? Azərbaycan siyasi sisteminin ayrılmaz hissəsinə niyə çevrilməyib? Siyasi mədəniyyət kimi beynəlxalq aləmdə özünü göstərən bu tendensiya bizdə niyə mövcud olmayıb? Mən siyasəti yaxından təqib edən və Əli bəy də bu proseslərin içərisində yaxından iştirak edən bir insandır. Yaşımız da çox olmasa, amma o dövrü xatırlayırıq. Mən cəmi bircə dəfə Ulu Öndərin rəhbərliyi ilə 1994-cü ildə Mars çevrilişi cəhdindən öncə bütün siyasi qüvvələrin, rəhbərlərin iştirakı ilə belə bir diyaloqun keçirildiyini şahidiyəm. Ona görə baş verməyib ki, ilk addımdan qarşılıqlı tanımazlıq, qeyri-legitimlik məsələsi Azərbaycan siyasi həyatını işğal edib. Mən səni tanımıram adı ilə, hakimiyyətin qanunluğu üzərində sual işarəsindən sonra belə bir barikadaçılıq və düşərgəçilik qurulubdur və səngərdən fəaliyyət aparılıb. Və ona görə yəni sizcə mən səni tanımıram deyən müxalifətdir. Bilavasitə müxalifətdir və mən elə hesab edirəm ki, Azərbaycanın o dönəm üçün siyasi məhəng daşlarının normal qoyulmaması səbəbindən ondan sonrakı dövrdə də bu proses davam edib. Sonra baykur çağırışları, sonra ümumxalq proseslərində iştirak etməmək nəhayətdə ən anlaşması mümkün olan məsələlər ətrafında da konsensus tapılmayıb. Başlıca budur. Lakin burada səslənən diyaloq mövzusuna dair mən yenilərini də söyləyə bilərdim. Bunlar həm də müxalifətin vəzifələrini özündə ifadə eləyərdi. Qarabağ ümumxalq məsələsidir, sosial yenə də ümumxalq məsələsidir. Amma çox arzulayardım ki... Çox sağ ol, təşəkkür edirəm. Əli bəy, Zahid müəllimin fikrincə bu diyaloqun baş tutmamasının səbəbi ilkin səbəblərinin hər halda biri odur ki, siz deyirsiniz ki, biz səni tanımırıq, biz hakimiyyəti tanımırıq. İndi tutalım, əyləşdiniz həmin masanın arxasına. Yenə deyəcəksiniz ki, mən sizi tanımıram. Burada məsələyə bir mənalı qiymət tanınmaqla bağlı deyil mənim fikrimcə. Mənim fikrimcə hesab eləyirəm ki, hakimiyyət belə bir açıq müzakirənin olmasında maraqlı deyil. Tanınmama faktının özü də havadan əmələ gəlməyib. Azərbaycanda son dövrlər keçirilən bütün seçkiləri qarşı tərəf obyektiv olaraq tanımayıb. Seçkilərin nəticələri total surətdə saxtalaşdırılıb. Bu həm 98 seçkilərinə aiddir, həm 2003-cü seçkilərinə aiddir. Parlament seçkilərinə gəldikdə 95-2000-ə dair müxalifətin ciddi iradları olub. 2005 seçkiləri hamının gözü qarşısında xarici dövlətin yüksək məmuru Ruşayla familiyalı bir şəxsin müdaxiləsi ilə müşahidə edilib. Bunlar hamısı tanınmamaq üçün bir əsas yaradıb, zəmin yaradıb. Mən başqa mövqeyim tərəfdarıyam. Nə olubsa bu arxada qalmalıdır. Biz önə baxmalıyıq. Söhbət Azərbaycan dövlətçiliyinin gücləndirilməsindən getməlidir. Azərbaycan siyasi tərəflərinin bir-birini tanımaması nəticədə kənar qüvvələrin bu tanınmama faktından bəhrələnməsinə gətirib çıxarır. Bu faktı aradan qaldırmaq üçün Azərbaycan iqtidarı təşəbbüs göstərib, birinci mərhələdə ola bilər bağlı qapılar arxasında bir neçə məsələni müzakirə etmək təşəbbüsünü irəli sürməlidir və nəticəsini əldə etməlidir. Biz mütləq bizim daxili proseslərə müdaxilə edən siyasi qüvvələri, beynəlxalq qüvvələri, beynəlxalq gücləri, o iqtisadi də ola bilər, siyasi də ola bilər,
Bizim daxili məsələlərimizin müzakirəsindən çıxarmalıyıq. Onun da yolu tərəflərin danışmasından keçir. Bir fakt deyim sizə, Rusiya hakimiyyəti Azərbaycanla əməkdaşlıq edir və Rusiya modeli, siyasi modeli Azərbaycana çox yaxındır. Medvedevin və sonra da Putinin davranışlarını, həm sistemli müxalifətin, həm sistemdən kənar müxalifətlə davranış qaydalarına bir Azərbaycan hökuməti göz gəzdirsin. Bu da bir nümunə ola bilərdi. Çox çox təşəkkür edirəm. Zahir bəy, sizə bir sirr açıyorum. İktidar partiyasından bizim çağırmak istediğimiz qonaqlardan adedən biz bir cevap alırıq. Karşımızda oturacak adamlar kimlerdir ki biz onlardan debata gələk? İndi bunu deyən kimdir? Müxalifətdir yoxsa iktidar? Bu olanın fərdi problemidir və elə hesab edirəm ki buna münasibətdə dövlətin kursu kimi onu təqdim edib də ümumiyyətlə siyasi qüvvələr arasında polemikada, diyalogda, diskusiyada hakimiyyətin maraqlı olmamaqda ittiham eləmək çox yanlış olardı. Sual oluna bilər. Ümumiyyətlə, iktidar diyaloğu niyə istəməsin ki? Əgər həqiqətən də daxili qüvvələrdən bir təzyiq aləti kimi istifadə olunursa, onlar təsir agenti kimi və bir sıra hallarda ayrı-ayrı dairələrin əlinə fürsət verirsə, ölkənin mühüm iqtisadi və ya siyasi dönəmlərində, həyatlarında, yaxud da ki, elə mədəni bizim qarşısında olduğumuz hadisələr dövründə bu qüvvələrdən hakimiyyətin üzərinə yeridilmə vasitəsi kimi istifadə olunursa, iktidar bu təzyiq alətini ortadan götürməyi niyə istəməsin ki? İkinci tərəfdən, keçmiş dövrdə mən diyaloq istəyində bulunanların düşüncələrini, təkliflərinin bir analizini aparmışam. Təxminən onlar belədir. Məni bərabər tərəf kimi qeyd eləsin və mənimlə masada artıq mənimlə bərabər hüquqlu, bərabər səlahiyyətli olduğunu göstərsin. İki, mənə qərargah verəcəyini bəyan eləsin. 3. Hakimiyyət bölgüsündə xüsusilə də İqtisadi İnkişaf Nazirliyi, əmlak məsələləri və s. sahələri bizə verməyi bildirsin, tanısın və s. Yəni, xüsusilə ümumxalq adına bağlı deyil, daha artıq dərəcədə siyasi firqə istəklərinə bağlı məsələlər gündəmə gətirilibdir. Hakimiyyət bunlarda niyə iştirak eləsin? Və sizə çox açıq deyim. Bu qeyri-adi görünəcək. Güclü hakimiyyət zəif müxalifət modelində diyaloq işləmir. Həqiqətən də mən çox arzulayıram ki, ölkənin çox güclü siyasi müxalifəti olsun. Bu iktidarı da formada saxlamaq demək olardı. Ölkənin həyatına bağlı bütün düşüncələrin, xalqın istəklərinin həmişə gündəmi tutması demək olardı. Və nəhayət etibarilə Azərbaycan siyasi həyatı bundan udardı. İndi hakimiyyət belə düşünür ki, bu zəif qüvvələrlə masa arxasında əyləşməklə onları tanımış olur. Yəni, söhbət hüquqi tanımadan getmir. Siyasi cəhətdən onlara bir müstəvi verir, meydan verir və onlar bundan faydalanaraq hakimiyyət üzərinə daha möhkəm gələcəklər. Ona görə Medvedev Putin modeli bir sıralarda Azərbaycanda çox da yararlı olur. Gözəl, təşəkkür edirəm. Zəif müxalifət, güclü iqtidar məsələsinə sizin münasibətiniz? Çox aktual mövzudur. Hətta ölkə başçısı beynəlxalq səfərlərin birində Azərbaycanda rifah halının o qədər yüksəlməsini əsas gətirərək Azərbaycanda müxalifətin zəif olması faktını vurğuladı. Mən hörmətli Zahid bəyə və Azərbaycan iqtidarının bütün nümayəndələrinə bildirmək istəyirəm ki, ancaq güclü dövlətlərdə güclü müxalifət olur. Avtoritar ölkələrdə müxalifət zəif görünür. Və əgər müxalifət həqiqətən belə zəifdirsə, niyə müxalifət bütün meydanlardan sıxışdırılıb çıxarılır? Sərbəst toplaşmaq azadlığı təmin edilmir. Partiyalar ki, fəaliyyət göstərmək bərabər şərait yaradılmır. İnsanlar həbs atılır fikirlərinə görə. Mətbuatda tamamilə monopoliya bərqərar edilir. Siyasi partiyaların azadlıqları, fəaliyyət sərbəstlikləri, onların maliyyələşdirilməsi gündəmə gətirilmir. Deməli, Azərbaycan hakimiyyəti, Azərbaycan müxalifətinin potensialı xəbərdardır. Son qubu hadisələri bunu göstərdi. Azərbaycan hakimiyyətindən narazı qüvvələr meydanda idi. Və Azərbaycan hakimiyyəti çox gözəl bilir ki, Azərbaycan müxalifətinin potensialı həddən artıq çoxdur. Əks halda zəif müxalifəti beynəlxalq təzyiqlərə rəğmən belə küncə sıxmazdılar. Onlara həbs atmazdılar. Və hadisələrin məhz Quba ssenarisindən inkişafının qarşısını almaq üçün Azərbaycanda siyasi təzyiqi, siyasi gərginliyi aşağı salmağa çox böyük ehtiyac var. Çünki Azərbaycan müxalifəti haqlı tələblərlə çıxış eləyib bugünə qədər iqtidar qarşısında. Mən qarşılıqlı ittihamlar irəli sürə bilərəm, müxalifətə qarşı irəli sürülən ön şərtlər. Bunlar
formasında həyata keçirilməməlidir. Diyalog qeyd-şərtsiz həyata keçirilməlidir. İlk mərhələdə mən yenə də deyirəm ki, bir indiferent Azərbaycan müxalifətinin və iqtidarının maraqları daxilində olan Xocalı hadisəsinə, Xocalı yubileyinə misal göstərib, ümummilli məsələni gündəliyə gətirib, onu müzakirə etmək mümkündür, məşq etmək lazımdır bu məsələlərdə. Çox təşəkkür edirəm. Əgər doğrudan da müxalifət belə zəifdir sizin dediyiniz kimi, onda lap asan olmalıdır ki, bu diyaloğu aparmaq. Niyə görə aparılmır? Sevinç xanım, uzun illərdir mən onların çevrəsində olan mediada sizin dediyiniz izahı eşidirəm. Əgər doğrudan da biz zəif isə meydanların böyüyünü verin, tribunanın ən önəmlisini verin, qoy biz öz potensiyasızlığımızı göstərək, zəifliyimiz orada nümayiş olunsun və bu da hakimiyyətin gücü demək olacaqdır. Lakin hesab edirəm ki, bu yanlış yanaşmadır. Ötən dövr ərzində müxalifətin zəifliyini, məsələn, hörmətli Əli bəyin özünün də siyasi keçmişində yer alan Milli İstiqlal Partiyasının bölünməsini, parçalanmasını, Etibar Məmmədovun öz gələcək siyasi həyatını fərqli bir amploda qurmasını hakimiyyət sifariş eləməyib, hakimiyyət müəyyənləşdirməyib. O cümlədən digər qüvvələr haqqında da eyni fikirlər söyləmək olar. Liderlərin özlərini dominant saxlaması, alternativ qüvvələrə yer verməməsi, sədr seçkilərinin yalnız bir şəxsin timsalında aparılması, demokratik azadlıqların boğulması müxalifətin daxili həyatıdır. Kadr rotasiyalarının aparılmaması, bu dövr ərzində yeni gənclik və donor qüvvələrin, bu qüvvələrin deməli, içərisində daxil olmaması, beynəlxalq qüvvələrin bunları müəyyən bir limit səviyyəsində qədər gücləndirməkdə maraqlı olması və s. müxalifətin ümumi zəifliyini müəyyənləşdirən faktorlar. Bu dedikləriniz faktorlar, səbəblər iqtidar düşəgəsinə baş vermir mi? Qətiyyən, mən elə hesab edirəm ki, hakim cinahın stimul pilləkəni, sosial necə deyirlər, nərdivanı kifayət qədər böyükdür, ən azı kimlərsə öz vəzifə maraqlarını bu partiyanın gələcəyində görürlər. Kimsə elə hesab eləyir ki, məhz sabitliyin, ölkədə təhlükəsizliyin əsas garantiyası məhz İlham Əliyevin deməli, çevrəsində olmaqdadır. Hətta açıq söyləsək ki, müxalif qüvvələrdən bir çox qopmalar və cənab prezidentin çevrəsinə daxil olmaq, onun cazibə mərkəzində yer almaq, normal siyasi qüvvə kimi və ya siyasi şəxs kimi tanınmaq, politoloq kimi olmaq, efirə çıxmaq, gələcək həyatını tənzimləmək də məhz bu müstəvidə mümkün olur. Və Quba hadisəsini müxalifətin potensialı kimi göstərməyək. Növbəti paneldə Quba hadisələrindən danışacaqsa mənim özəl fikirlərim olacaqdır. Amma o müxalifət bir də onda ayıldı ki, Quba hadisələri baş verib, indi onun virtual məkanda yansıtması, necə deyirlər, təhlili və təqdimatı baş verir. O hadisədən müxalifətin nə rolu olub? Çox sağ təşəkkür edirəm. Biz kiçik partiyalar olaraq, biz yenə birlikdəyik və biz iqtidar-müxalifət dialoqundan danışırıq. 16 əsrlik bir demokratiya təcrübəsi olan Böyük Britaniya müraciət etsək, orada hər həftə, biz həftənin cümə günləri parlamentdə baş nazirlə sual-cavab vaxtıdır. Və o zaman baş nazir sözün əsl mənasında müxalifət nümayəndələri tərəfindən sual yağışına tutulur. Bilmirəm, siz əgər belə bir diyaloğun tərəfdarısınızsa, siz bu diyaloğu hansı masa arxasında görürsünüz? Və o masa parlament ola bilirmi? Böyük Britaniyada böyük demokratik ənənələr var və o ənənələrdən öyrənmək lazımdır. Bilirsiniz ki, orada seçkilər keçirildikdən sonra seçkidə məğlub olmuş tərəfi hökumət maliyyələşdirərək kölgə kabineti yaradır. Və orada hər bir fəaliyyət göstərən nazirin portfelsiz nazir müxalifət tərəfindən təqibinə məruz qoyulur ki, hakimiyyət özünü sərbəst hiss etməsin. O cümlədən siz dediyiniz debatlar da ona görə keçirilir ki, hər bir hakimiyyət yetkilisi özünü xalq qarşısında, seçki qarşısında hesabatda duysun. Mən sizə sual eləyirəm. Azərbaycanda son dövrlərdə hansı nazirin xalq qarşısında sorğu sualını şahid olmuşuz? Hansı Azərbaycanda jurnalist, son dövrlər Azərbaycan jurnalistlərindən gedir söhbət, Azərbaycan Respublikasının prezidentindən müsahibə almaq imkanına malik olub. Hərçənd ki, onun çıxışları var, açıqlamaları var. Yəni, bu şərait, mətbuata, ictimaiyyətə bağlıq şəraiti avtoritar rejimlərə xas olan xüsusiyyətdir. Siyasilər, Azərbaycan yetkililəri cəmiyyətə açıq olmalıdırlar, o cümlədə mətbuata açıq olmalıdırlar. Və bu şəraitdə baş verən fəaliyyət, siyasi idarəçilik faydalı ola bilər cəmiyyət üçün. Çox sağ olun, təşəkkür edirəm. Əli bəy sizə sual verdi, yəqin siz onu cavablandırmaq istəyirsiniz. Mən olacaq, Britaniya modelinin Azərbaycanda nazirlərin hesabatlığı, jurnalistlərlə görüşü istənilirsə, bunlar baş verməkdədir. Yəni, xüsusilə də son dövrlər, ayrı-ayrı nazirlərin bölgələrə səfəri, əhalini bilavasitə qəbul etməsi və görüşləri də həyatımızın bir faktıdır, idarəçiliyin bir elementinə çevrilmişdir. Lakin siz çox məni təəccübləndirdi və ilk dəfədir ki, polemikamızda bu fikrinizdən razı olmayacağım. Azərbaycan prezidentinin mediaya münasibətindən bəhs elədiniz nədənsə.
Azərbaycanın dövlət rəhbəri kifayət qədər demokratik bir liderdi və bu dövr ərzində öz siyasəti ilə cəmiyyətə açıqlığını ən yüksək səviyyədə təqdim edibdir. Media ilə fəaliyyəti təkcə hansısa bir jurnalistə məxsus olaraq qəbul edilməsindən getmir. Bütün siyasəti, bütün xarici fəaliyyəti, bütün görüşləri onun qədər cəmiyyətə çıxaran ikinci bir simanı ya siyasət planında, indi da onsuz da müxalifətin gizli nəyi var ki, onsuz da hansı fəaliyyətdə, əsasən bəyanatlarda onlar göstərirlər. Amma ölkə başçısı bütün xəttini cəmiyyətə açıq şəkildə göstəribdir, çox şəffaf olaraq da qiymətləndirilməsi mümkündür. Yəni, eksklüziv hesabə ehtiyacı yoxdur. Amma hansısa hökumət nümayəndəsinin fəaliyyətindən sarı bunu desək, bu yerdə tənqidinizi bölüşə bilərəm və biz də istəyərik ki, o nazirlər nəinki cəmiyyətə, nəinki hansısa əhali qrupuna, eyni zamanda parlament üçün də çox açıq olsunlar və belə dinləmələrdə iştirak edəsinlər. Çox təşəkkür edirəm. Millət vəkili özü deyir ki, mən də istəyirəm ki, onlar bizə də, parlamentə də açıq olsunlar. Mən millət vəkillərinin, ümumilikdə parlamentin vəziyyətini başa düşürəm. Azərbaycanda hökumət əlahiddə bir qurumdur və təəssüf olsun ki, reallıqda qanunun tələb elədiyi formada, konstitusiyada təsbit olunduğu şəkildə hakimiyyət qollarının bir-birinə məsuliyyət, bir-birinin qarşısında məsuliyyət daşıması olmalı halda Azərbaycan hökuməti parlamentdən asılı deyil və hesabatlı deyil. Mən mətbuata münasibət məsələsinə elə uzağa getməyəcəm. Asılıq aslı olmasaydı necə olardı ki? Aslı deyil, yəni hesabatlı deyil. Kim görüb ki, Azərbaycanda misal üçün, büdcə müzakirəsi zamanı hansısa geniş debatlar aparılsın, hansısa büdcə qanununa dəyişikliklər edilsin, kim görüb ki, Azərbaycanda baş nazir çıxıb illi hesabat versin, Azərbaycanda fəaliyyət göstərən mütəxəssislərə, mətbuat nümayəndələrinə açıq formada illi hesabatlar verilsin. Mən burada konkret olaraq kimisə tənqid hədəf alıb tənqid etmək niyyəti götmürəm. Amma siyasi idarəçiliyin, demokratik cəmiyyətin özünün dəyərləri var və bu mətbuata açıqlıq da həmin dəyərlərin tərkib hissəsidir. Çox sağ olun, təşəkkür edirəm. Gəlin qayıdaq parlamentə, həmin parlamentdə millət vəkilisiz, parlamentin üzvüsüz. Sayın Şahan, bəlkə də bu ölkənin unitar quruluşundan, onun siyasi sistemindən, idarəçilik fəlsəfəsindən irəli gəlir. Yəni, bu məsələdə Britaniyanı model kimi Azərbaycanda göstərmək olmaz. Yox, gəliniz belə, ildə bir dəfə, həftədə bir dəfə. Yəni ki, bu qədər böyük olmamalıdır fərq, elə deyilmə? Yox, sadəcə Azərbaycan konstitusiyasının vəziyyətində bunu axtarmaq lazımdır. Əlbəttə, siz deyə bilərsiniz ki, ölkənin normal idarə etmə sistemi, çevik quruluşu onda olacaq ki, sizin dediyiniz kimi hesabatlılıq daha mütəmadi, daha intensiv baş versin. Biz də bunu hər zaman hökumətlə polemikalarda dəfələrlə bəyan edirik. 4 gün sonra, artıq bizim indi bu söhbətimiz efirdə olduğu zaman, hökumət parlament qarşısında və beləliklə xalq qarşısında hesabatını vermiş olacaq. Mən çox təəssüf edirəm ki, bir sıra hallarda bu medianın həm də o prosesi göstərməsi səbəbindən sanki hədsiz ütülü, heç bir minimum tənqidlərin söylənmədiyi bir polemikalar kimi təzahür edir. Biz sizi arxadan çəkə bilirik, siz onu xəbər verirsiniz. Buna təəssüf edirəm. Əlbəttə ki, parlament deməli elə bir yerdə yerləşir ki, orada əyləşən jurnalistlər vestibüldədir, xeyli coğrafi cəhətdən yüksək nöqtədədir, onların görmək imkanları yaxşıdır və biz çox arzulayırıq ki, bütün səhvləri, nöqsanları və yaxud da ki, cinayətləri onlar daha parlaq şəkildə ifadə eləsinlər, ortaya qoysunlar. Bu bizim arzumuzdur, bu nəhayət etibarilə cəmiyyətin xeyrinə işləyəcəkdir və hökumətin ayrı-ayrı strukturları sahəsinlə bağlı çox kəskin tənqidlər parlamentdə hər zaman söylənib, lakin bir daha əgər biz dialogdan başlayıb, dövlət başçının cəmiyyətə və eyni zamanda mediyaya açıqlığı və birbaşa ünsiyyətini danışırıqsa, bunu vurğuluyuruqsa, mən siz inandırıram ki, heç bir digər qüvvəni və yaxud da ki, partiya başqanını və ya rəhbərini onun timsalında müqayisəyə gətirmək mümkün deyil. Mən hansı məsələ üzərində... Siz yenə vaxta girirsiniz. Hansı məsələ üzərində dövlət rəhbərinin fikirlərinin cəmiyyət üçün qapalı və ya qaranlıq olduğunu Hörmətli Əli bəydən sormaq istəyərim. Deməli, bu polemikaya girdikcə biz əsas hədəfimizdən, məqsədimizdən yayınacaq. Azərbaycan hakimiyyətinin Azərbaycanda yürütdüyü siyasət hamıya bəllidir. Bu, təxminən kommunist dövründə Azərbaycanda bərqərar olmuş tək hakimiyyətli, tək partiyalı sistemə doğru Azərbaycanın sürüklənməsidir. Amma bu, sona qədər davam edə bilməz. Azərbaycan dünyaya açıq bir dövlətdir, Azərbaycan dünyanın ayrılmaz tərkib hissəsidir və dünyada baş verən prosesləri görməmək sadəcə olaraq siyasi nihilizmdən xəbər verir. Azərbaycan gec-tez bu demokratik dalğanın
ağuşuna daxil olacaq. Və Azərbaycan o proseslərə indidən hazırlanmalıdır. Azərbaycan daim mədəni dövlət olub və mən hesab edirəm ki, müstəqillik dövrümüzdə bizim ən böyük qazancılarımızdan biri siyasi məsələlərin həlli zamanı tərəflərin bir-birinə silah işlətməməsi dəyəridir. Bu dəyəri qoruyub saxlamaq lazımdır. Mən istəyirəm ki, Azərbaycanda qazanılmış, qazancılı siyasətin tərəfi qorunub saxlansın. O şey ki, gələcəkdə bizə lazım olmayacaq, siyasətin lazım olmayan tərəfi siyasətdən çıxarılıb atılsın. Azərbaycan şərq dünyasının birinci demokratik cəmiyyəti qurmuş millətdir. Biz dövlət olaraq ilk respublikanı elan etmiş, qadınlarımıza səs vermək hüququ vermiş milləti. İndi Azərbaycan nümayəndələri xaricilərlə görüşəndə bizə iqtidarın dili ilə deyilir ki, Azərbaycan cəmiyyəti demokratiyaya hazır deyil və bu səbəbdən Azərbaycan xalqı demokratiyadan məhrum edilir. Çox təşəkkür edirəm. Biz kiçik fasilə ayrılırıq, az sonra müzakirəni davam etdirəcəyik. Biz yenə birlikdəyik. Zəbun, sizə bir sual vermək istəyirəm. Biz burada Britaniya variantından danışdıq ki, həmin o diyaloq elə parlamentdə baş verir. Hər həftə sadəcə olaraq baş nazir gəlir müxalifətlə bu diyaloğu aparır, onların suallarını cavablandırır. Bir anlığa təsəvvür edək ki, bu diyaloğun yeri elə Azərbaycan parlamenti olacaq. Bugünkü parlament olacaq ki, 70%-in artıq millət vəkil üzvü YAP nümayəndəsidir. Qalanları sizə daxil olmaqla iqtidar yönlü millət vəkilidir. Yaxud da bir tərəfdə. Yenə də yapla danışmış olmayacaq mı? Səmiş xanım, ona görə belədir ki, belə cəmiyyətdəki qüvvələr nisbətinin düzümü bu cürdür. O sosial bazanı müxalifət hansı dönəmdə göstəribdir ki? Məhz seçkilərin saxtalaşdırması amilinə, adına istinad eləyib də, ötən dövr ərzində mənim bayaq sadaladığım problemləri pərdələmək xəttini seçən müxalifət bundan sonraki dönəmdə də məğlub olacaq. İnanın ki, heç bir halda monolog dili, bir tərəfli qaydada özü-özünü, tərif və yaxud da ki, özü-özünü hansısa məsələdə öymək dili uğurlu sayıla bilməz. Bu, hər iki tərəf üçün belədir. Bütün hallarda cəmiyyətin real vəziyyəti görünsə, bu, o idarə edən qüvvənin də xeyrinə olacaqdır. Burada hörmətli Əli bəy qeyd etdi ki, tək hakimiyyətlik avtoritarizmə aparır və digər qüvvələrin halında bu çox pis bir nəticələrə səbəb olubdur. Kiminlə bölüşmək? O qüvvələr indiyə qədər bir xarici işlər naziri səviyyəsində bir şəxsi, bir kadr ehtiyatını, kadr nümayəndəsini hakimiyyətə təqdim edibmi? Mən onların elitasında, belə demək mümkünsə o termin var, siyasi vitrinini təşkil edən insanlara 10 illər ərzində baxıram. Yenilikçi ideyaları mən onları da görmürəm. Hansı avantqard təşəbbüslə çıxış edirlər? Müxalifətin xalq üzərində hakimiyyəti hardadır, necədir? Təkcə bu mitinglə mi bərqərar olunmalı? Bir müxalifət nümayəndəsinin aylarla cəmiyyət həyatında müzakirəyə səbəb olmuş ideyasını mənə göstərin. Hansısa proqramı ilə göstərin. Qarabağa dair o qüvvələrin alternativ fikirləri nədən ibarətdir? Neft kontraktını tanımadıqlarını keçmişdə söylüyürdülər. Sonra bəlli oldu ki, bu qərbin ziyanlı olacaqdır. Tanıdılar onu. Heç olmasa bunu hakimiyyətə tanışırlar. Bu da məsələ. Çox sağ olun, təşəkkür edirəm. Buyurun. Hörmətli Zahid bəy, bizim fikirləri harada işitməlidir? Bizi televiziya buraxmırlar, biz radiolardan məhrumuq, meydanlara bizi, üzümüzə meydanlar bağlanıb, bizi üçün siyasi fəaliyyət göstərməyə şərait minimalizə edilib. Başqa bir məsələ deyim. İndi kadr axından danışır hörmətli Zahid bəy. Siyasi fəaliyyət istəyin qurulması, kariyeranın qurulması kimi bir fəaliyyət növüdür. Əgər Azərbaycan müxalifətində olmaq bir təhlükə mənbəyidirsə, Azərbaycan müxalifətinə maddi dəstək vermək iş adamları üçün bir böyük bir təhlükədirsə, bunu hansı insan gəlib Azərbaycanda normal düşüncəyə malik olan, perspektivini qarşıya qoyan, fədakarlığı sona qədər olmayan, məntiqi siyasi fəaliyyətdə kariyera qurmaq olan insanlar bu zindanın altına girmədilər ki, çəkic onları döysün. Azərbaycan müxalifətinin üst qatında olan insanların əksəriyyəti həbslərdən keçib, əksəriyyəti məhrumiyyətlərdən keçib, əksəriyyəti cəbhədən döyüşlərdən keçib. Bu adamlar artıq müxalifətdə olmaq fədakarlıq nümunəsidir. Belə olmalı deyil. Azərbaycanda da o cümlədən demokratik ölkələrin hamısında olduğu kimi siyasət sərbəst olmalıdır. Ən vacibi isə iş dünyası sərbəst olmalıdır. Azərbaycanda bazar üstündə elə bir total nəzarət var ki, Azərbaycanda insanlar, iş adamları özlərini sərbəst duya bilmirlər. Əgər sərbəst insan iqtisadi baxımdan Azərbaycanda mövcud deyilsə, təbii ki, sərbəst düşüncə axtarışı da mənə elə gəlir ki, nəticəsiz olacaq. Çox sağ olun.
Əlbəttə, mən Əli bəyin mənim fikirlərini bölüşə bilərəm. İş ondadır ki, həqiqətən də o siyasi qüvvələrin güclənməsində hakimiyyətdə maraqlı olmalıdır. Çünki bütün hallarda əvəz edəcək qüvvələr məhsud. Dünyanın siyasi təcrübəsi bundan ibarət. Lakin faktiki olaraq o qüvvələrin möhkəmlənməsi və ya güclənməsi nələrə səbəb ola bilərdi? Mənim aləmimdə bu, qanunsuz aksiyaların daha da geniş meydan almasına, hakimiyyətin daha çox tanınmamasına, Qarabağ prosesində bütün beynəlxalq mövqelərimizin də biraz da sarsılmasına, iqtisadi məsələlərdə Azərbaycanın daha çox ziyan çəkməsinə səbəb ola bilərdi. Məsələn, 2005-ci ildə narıncı dalğada hakimiyyəti ələ keçirmək istəyəndə olan qüvvələr elə hadisələri törətdilər ki, uzun müddət Azərbaycana investisiya mühitinə o zərbə oldu. Sonra Azərbaycan hakimiyyəti müxtəlif səlahiyyətli nümayəndələrini xarici aləmə göndərdi ki, ölkədə təhlükə yoxdur, investisiyalar gəlsin və s. Bu məsələnin bir önəmli tərəfi. İkinci. Sizcə incə yaxşıdırmı mühit? İndi korrupsiyadan bir eləmirlərmi xarici investorlar? Ümumiyyətlə, yəni istər korrupsiya problemi, istər idarəçilikdəki nöqsanlar bu dünyanın problemidir. Mən əlahiddə şəkildə onu Azərbaycan hakimiyyətinin bir xarakteri kimi, xüsusiyyəti kimi, idarəçilik fəlsəfəsi, kursu kimi təqdim eləməyin dələyinəyəm. Məhz bu aldadır onları. Və mən ən mənəm deyən müxalifətçinin birinin dilindən eşidəndə ki, o cənab İlham Əliyevi tanımır. Düşünürəm ki, siyasi rəqib seçdiyi insana qarşı münasibətdə, fəaliyyətdə o hansı metodlardan faydalanmır? Nəhayət etibarilə siyasi qüvvələr özlərinin fəaliyyətində onu göstərməlidirlər ki, normal birgə yaşayışa, münasibətə onlar maraqlıdırlar. Mən onu görməmişəm. Çox sağ olun, təşəkkür edirəm. Yapın sözçülərinin nitqinə qulaq asanda Zahid bəy. Yap deyil, ana vətən partiyası. Mən bilirəm. Yapın hakimiyyətini dəstəkləyən çox əhəmiyyətli partiyalardan birinin sədr müavinidir, millət vəkilidir. Zahid bəy, yaxşı tanıyıram. Sanki Azərbaycandakı biz reallıqlardan qopmuş vəziyyətə gəlirik. Azərbaycan müxalifəti demir ki, Azərbaycanda rüşvətin səviyyəsi dünyada ön sıralardadır. Bunu Transparency International təşkilatı deyir. Azərbaycan müxalifət, o neytral tərəfdir, bütün dünyada monitoring aparır, öz rəyini ifadə edir. Azərbaycan müxalifəti tək demir ki, Azərbaycanda mətbuatı baskılar var. Bunu mətbuatla, azadlıqlarla məşğul olan beynəlxalq təşkilatlar deyir. Azərbaycanda biznesin nəzarət altında olması, qeyri-azad olması haqqında rəyi də tək Azərbaycan müxalifəti demir. Və bu şəraiti yaradan da Azərbaycan müxalifəti deyil. Və çox qəribədir ki, sanki biz bu cəmiyyətdə yaşamırıq. 100 manat, 120 manat maaş alan Azərbaycan həkimi hansı şəraitdə yaşamalıdır? 200 manat maaş alan Azərbaycan müəllimi hansı şəraitdə yaşamalıdır? Azərbaycanda bazar dünyanın ən bahalı bazarlarından biridir. Azərbaycan hakimiyyəti nəyinə qürrələnir? Bu yoxsulluqla mı? Bu minimal istehlak səbətini götürün və müəllimlərin, həkimlərin aldığı maaş orta qiymətini götürün, orta miqdarını götürün. Qətiyyən uyğun gəlmir. Azərbaycan təqaüdçülərinin maaşını götürün. Azərbaycan qazilərinin aldığı təqaüdlərin miqdarına baxın. Gülüncdür. Azərbaycan hakimiyyəti özünü yürüdüyü iqtisadi siyasətlə heç bir halda qürrələnə bilməz. Bax, elə bu səbəbdən, özür istəyirəm, diyaloqun keçmiş dönəmdə də baş vermədiyini görməkdəyik. Bütün məsələlərdə günahlandırmalar baş verəcəksə, bu barrikadada olanın dərin masa arxasında təkrarlanması baş verəcəkdir. Ən azı bu müsbət məqamları işitmək istəyərdim. Biz sizin efirinizdə də keçmişdə soruşmuşuq. Məsələn, Avropa Şurası Ermənistanı təcavüzkar kimi tanıyıb. Bunu müxalif qüvvələr tanıyırlarmı? Tanıyan kimi dərhal hakimiyyətin uğuru mu kimi bunu səciyyələndirmiş olacaqlar? Bu, onları müxalifətçilikdən məhrum mu eləyir? Ötən dövr ərzində... Yəni, sizə biz ki, xaricdən danışmaq lazımdır, amma daxili problemlərdən yox. Qəti şəkildə, bu problemlərdə deyilməlidir və mən o maaş məsələlərinə gələcəm. O cümlədən, məsələn, neft uğrunda ağır amansız savaş, Xəzər hövzəsində təhlükəsliyin quruculuğu, ölkənin hərbi resurslarının genişləndirilməsi, xarici hərbi əlaqələr, bu dövr ərzində regionda aparılan açıq savaşa qarşı Azərbaycanın dirəniş göstərməsi, müstəqillik meydanımızın genişləndirilməsi, dialoqun mövzusu ola bilərmi, tanına bilərmi? Müxalifət tərəfindən bunlar qeyd olunsa, bu iqtidarın uzun ömürlüyünə mi dərhal səbəb olacaqdır? Bu, onların müxalifətçilik missiyasından tamamilə çıxması demək olacaqdır. Xalq onları xəyanətkar mı sayacaq? Siz hesab edirsiniz ki, bugün neft gəlirlərinin bölüşdürülməsi... İndi ona gəlirəm. Məsələsi müzakirə olmamalıdır. Tamamilə. Deməli, əgər bu dönəmdə neft gəlirlərinin balanslı bölgüsü tam sona qədər gedir... Ünvanlı yardım siyasətində yerlərdə qüsurlar baş veribsə, bu ünvansızlığa səbəb olubsa, dövlət başçısının xətti yerlərdə özünü tam miqyası ilə göstərməyibsə, həkim,
müəllim və digər sektorun işçilərinin ən yüksək şəraitə gətirib çatdıra bilməmişiksə, mülkiyyət toxunulmazlığını müqəddəs dəyər etməmişiksə, bu bizim və yaxud bizim müdafiə etdiyimiz hakimiyyətin gələcək siyasətinin əsas xəritəsi olacaqdır. Və bunlar reallaşdırılacaqdır. Britaniyanı söhbətimizin əsasına çevirdik. Britaniya insanı, ingilisi etiraz eləmir mi hakimiyyət? Edir və onlara icazə də verilir etiraz etməyə. Mən bu icazənin %100 tərəfində olanlardan biriyəm. Çox sağ ol, təşəkkür edirəm. Mən diyalog mövzusuna qayıtmaq istəyirəm. Yeri gəlmişkən təşəbbüsü bir daha alqışlayıram və hesab eləyirəm ki, Azərbaycanda bugün kifayət qədər siyasi məhbus var. Bu həm seçkidən sonraki həbsə atılmış Bəxtiyar Hacıyeva aiddir, həm 2 aprel məhbuslarına aiddir, həm məlum hicab aksiyasında tutulmuş dindarlara aid məsələdir. Eurovision öncəsi, Noruz qabağı Azərbaycan hakimiyyəti təşəbbüsü öz üzərinə götürüb, bu siyasi məhbusları azad etsin və o insanlar hamısı Novruz bayramını öz ailələrinə bir yerdə keçirsinlər. Mənə elə gəlir ki, bu dialoga yönəlik ən böyük təşəbbüs olmuş olar və biz bütün iqtidarın müxalifətdə Azərbaycan xalqı hakimiyyətin bu addımını alqışlayar. Və mənə elə gəlir ki, mən iradların tərəfdarı, qara iradların tərəfdarı olan adam deyiləm. Ancaq Azərbaycan hakimiyyəti bilməlidir. Azərbaycan müxalifətinin vəzifəsi, ümumiyyətcə dünyada müxalifətin vəzifəsi hakimiyyətin etdiklərini qeyd etmək deyil. O hakimiyyətin vəzifə borcudur, konstitusion borcudur. Azərbaycan müxalifətinin, bütün dünya müxalifətinin vəzifəsi hakimiyyətin çatışmazlıqlarını onun nəzərinə çatdırmaqdır. Bəzən Azərbaycan hakimiyyətinin nümayəndələri hesab edirlər ki, Azərbaycan müxalifəti az qala alqışlamalıdır. Biz nəyə alqışlamalıyıq? Hani Azərbaycandan öz torpaqlarından didərgin salmış 1 milyon qaçqınımızın hüquqları? Mən Dağlıq Qarabağ ərazisinin geri qaytarılmasını tərəfdarıyam. Hərb yolu ilə qaytarılsın, siyasi fəaliyyət doğrultusunda Azərbaycan torpaqları geri qaytarsın. Bu Azərbaycan hakimiyyətinin konstitusion vəzifəsidir və bunu icra etməlidir. Çox təşəkkür edirəm. Son dəqiqəmiz gedir. Son fikirləriniz bu dialoqun başlatması üçün nə lazımdır və siz ondan nə gözləyirsiniz? Çox qısa. Sevinç xanım, ən azı Eurovision-ın bizim söhbətimizdə adı çəkildi və bilirsiniz ki, bir səhnə bu mədəniyyət incəsənət hadisəsi üçün qurulubdur. Biri də onun üzərində. Və həmin siyasi qüvvələrin, istər beynəlxalq, elə Amnesty International-dan, Human Rights Watch-dan tutmuş, digər qurumların bu səhnə üzərində yaratdığı fəaliyyət daha çox onu Azərbaycanın əleyhinə zəif bənd oyununa çevirməkdir. Məsələn, siyasi qüvvələr belə bir razılaşmanı əldə edə bilərlər ki, əgər bunun şərsində həmin o mitingdə, qanunsuz aksiyada həbs olunmuşların azadlığı da daxil, Allah onların bu Novruz qarşısında qapılarını açsın və Novruz həm də elə küsürlüklərin unudulması dövrüdür və ax səhvədən, elə həm də siyasi səhvədən başlaması dövrüdür. Biz bunun dialogun elə növbəti davamı kimi bunu bəyan edirik. Deməli, Eurovision məsələsi üzərində Azərbaycanın əleyhinə çevrilmiş bu prosesdə iştirak etməməyi də özlərinə götürməyi dialogun əsas məsələlərindən birini saya bilərik. Azərbaycanın beynəlxalq aləmi bu proses üçün o səhnədən keçərək informativ mədəniyyət, onun daxili həyatı, tarixi, Qarabağ məsələsi üçün təqdimatına milli miqyasda ehtiyac olduğu bir dönəmdə daxili, məhəlli və lokal savaşlar və hakimiyyəti güyə zəif salırıq. Halbuki bu Ermənistanın və erməniçiliyin Azərbaycan əleyhinə apardığı fəaliyyətdir, bu hakimiyyətin əleyhinə deyil təkcə. Bu məsələ üzərində müxalifətin də bu bir öhdəlik götürməsi mümkün ola bilərmi? Mən hesab edirəm ki, bu halda dialoq, doğrudan da qarşılıqlı dilin tanınması, qarşılıqlı mövqelərin tanınması və millətin mövqeyinin tanınması olacaq. Çox təşəkkür edirəm. Etiraz aksiyası olmalıdır mı? Bu etiraz aksiyasını haqqında qərar qəbul edən tərəfin mövqeyi olmalıdır. Mən bir söz deyə bilmərəm o barədə, amma mən hesab eləyirəm ki, Eurovision Azərbaycanın dünyaya təqdim edilmə mərasimidir. Bu ümummilli məsələdir, bu çox böyük beynəlxalq hadisədir. Biz Azərbaycanın taleyinə məsuliyyətli siyasi qüvvələr bu məsələdə çox ehtiyatlı davranmalıyıq. Və hökumət də bu məsələdə ilkin addımlar atmalıdır. Mən dedim, hesab eləyirəm ki, müxalifətdə olan və bu qərarları qəbul eləyən, o həbsdə olan insanların əziyyətini çəkən insanlar da dəmirdən deyillər. Onlar da hər bir Azərbaycanın taleyinin müqəddəratını düşünürlər, beynəlxalq imici haqqında məsuliyyət daşıyırlar. Əgər hakimiyyət bayram qabağı 2 aprel tədbiri ilə bağlı sadaladığım digər siyasi məhbuslarla bağlı
çıxmalı, qərar verərsə, diyalog başlayarsa, bu diyalogun özündə pozitiv məqamlar olarsa, Azərbaycan müxalifətinin təmsilçiləri də mövqelərinə yenidən baxmaq məyəl edir ki, iqtidarındadırlar və olacaqlar. Cəmi bir əlavə ilə mən rica eləyirəm. Çox qısa, İş ondadır ki, məsələn, elə bayaq adını çəkdiyimiz o beynəlxalq qurumlar, hər hansı bir insan hüquqi pozuntusu faktını, bu aktı, hakimiyyətin əleyhinə çevrilməsi bu haradasa başa düşülür. Və onun ölkə daxilində davamı və onun hakimiyyətin əleyhinə çevrilməsi də haradasa anlaşılır ki, bu siyasi mübarizənin bir qaydasıdır. Amma ən dəhşətlisi, uğuru, qalibiyyəti hakimiyyətin əleyhinə çevirməkdir. Siz dünyada da bunun mənə bir nümunəsini göstərin ki, o yerdə iqtidar və hakimiyyət uğur qazanıb, onu əleyhinə çevirirlər. Budur məsələ. Təşəkkür edirəm. Var mı son fikriniz 10 saniyə? Deməli, mənə elə gəlir ki, Azərbaycan vətəndaşları bu bayram qabağı bir yerdə olmalıdırlar, dövlət haqqında düşünməlidirlər və biz danışıq yolu ilə bütün problemlərimizi həll etməliyik. Çox sağ ol, təşəkkür edirəm. Biz də bu nitqinliyi sizinlə paylaşırıq. Həqiqətən biz bunu bayram günlərində aparırıq bu söhbətimizi və Novruz həqiqətən də barışıq deməkdir və bu əlbəttə ki, siyasətdə də olması çox vacibdir. Amma mən şəxsən hesab edirəm ki, siyasi dialoqun başlaması üçün yalnız bir şey etmək lazımdır. Siyasi dialoqu başlamaq lazımdır. Biz hamımız bunu gözləyirik, bütün cəmiyyət bunu gözləyir. Onun başlamasını isə siz elə bu efirdən, açıq söhbətdən şahidi olacaqsınız. Baş verib, baş vermədiyinə. Sağ olun və gələn cümə yenə birlikdəyik.